قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. حالات المضارع الثلاث. İndiki zaman fiilinin, yəni mudari fiilinin 3 halı. El-mudari'ul merfu'u, mudari fiili merfu halda. El-mudari'ul mensubu, mudari fiili mensub halda. El-mudari'ul meczumu, mudari fiili meczum halda. Hamidun yedhebu, hamid gedir. Və gördüyümüz ki, burada yəzəhəbu fiili, indiki zaman fiilinin önündə heç bir ədat gəlmədiyinə görə biz artıq bilirik ki, burada mudari fiili mərfu raf haldadır. Lən yəzəhəbə getməyəcək və burada gördüyümüz kimi lən ədatı mudari fiilini nasb edən ədatlardan olduğundan və həmçində yəzhəbu fiili şəxs olduğu qəbul etmədiyindən damma fəthə ilə əvəz olunmuşdur. Ləm yəzhəb getmədi və ləm ədatı cəzm ədatı olduğundan damma sukunla əvəz olunmuşdur. Ət-tullabu yəzhəbunə, tələbələr gedirlər və yəzhəbunə fiili gördüyümüz kimi unə şəxs olduğu ilə bitən fiil olduğundan raf halında sonundakı nun hərfi sabit olmuşdur. Lən yəzhəbu getməyəcəklər və lən ədatı nasb ədatı olduğundan nasb halında raf adlı hal əlaməti olan bu nun hərfi düşmüşdür. Əvəzinə isə əlif əlavə olunur. Və həmçində cəzm halında da lən yəzhəbu getmədilər və eyni zamanda da burada nun hərfi düşüb, əvəzinə əlif əlavə olunur. Əminətu təzhəbu, əminə gedir və təzhəbu fiili şəxs olduğu qəbul etməyən fiil olduğundan nasb halında lən təzhəbə damma fəthə ilə əvəz olunur. Cəzm halında isə ləm təzhəb damma sukunla əvəz olunur. Ət-talibətu yəzhəbnə, tələbələr, tələbə qızlar getdilər. Və yəzhəbnə fiili gördüyümüz kimi sukunnə ilə bitir və hallanmır, məbni fiillərdəndir. Hallanmayan, dəyişməyən fiildir və bu səbəbdən də həm nasb halında, həm də cəzm halında gördüyümüz kimi dəyişməyərək eyni formada qalıb. Lən yəzhəbnə, ləm yəzhəbnə. İndi isə keçək ikinci şəxsə. İkinci şəxsdə əntə təzhəbu, sən gedirsən. Təzhəbu fiili şəxs sonluğu qəbul etmədiyindən nasb halda lən təzhəbə damma fəthə ilə əvəz olunub. Cəzm halında isə ləm təzhəb fəthə bu damma sukunla əvəz olunub. Əntum təzhəbunə, siz gedirsiniz. Sonu unə ilə bitdiyindən nasb və cəzm halında raf hal əlaməti olan, raf əlaməti olan bu nun hərfi düşür, əvəzinə isə əlif əlavə olunur. Lən təzhəbu getməyəcəksiniz, ləm təzhəbu getmədiniz. Ənti təzhəbinə, sən gedirsən qadın cinsində və burada da yenə də raf əlaməti olan nun nasb və cəzm hallarında düşüb ənti təzhəbinə, lən təzhəbi getməyəcəksən, ləm təzhəbi getmədin. Əntunnə təzhəbnə, siz getdiniz qadın cinsinin cəmi ikinci şəxsdə və bu da yəzhəbnə kimi hallanmayan, yəni sukunnə ilə bitən hallanmayan fiil olduğundan nasb və cəzm halda heç bir dəyişikliyi baş verməyəcək. Lən təzhəbnə, ləm təzhəbnə. Keçək birinci şəxsə. Ənə əzhəbu, mən gedirəm. Şəxs olduğu olmadığından nasb və cəzm halda bu damma nasb halda fəthə ilə əvəz olunacaq. Cəzm halda isə sukunla əvəz olunacaq. Lən əzhəbə getməyəcəyəm.
Ləm əzhəb, getmədim. Nəhnu nəzhəbu, biz gedirik. Bu da həmçinin şəxs sonluğu olmayan fiillərdəndir. Nasb halda lən nəzhəbə, lən nəzhəbə, getməyəcəyik. Ləm nəzhəb, getmədik. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين.